Fransada seçkilər yaxınlaşdıqca prezident Emmanuel Macron Azərbaycan-Ermənistan arasındakı proseslərlə bağlı Erməni lobisinin maraqlarına xidmət edən bəyanatlarını artırmaqdadır. Bunun səbəbi məlumdur. Macron Erməni lobisinin dəstəyini qazanmaq istəyir. Fransa başının 44 günlük müharibə dövründə də açıq Erməni aşığı kimi çıxış etməsi də indiki bəyanatlarda təsadüfü deyil. Onun Qafqazlardakı proseslərdə xüsusilə Ermənistan-Azərbaycan münaqişəsi zamanında prosesə aktiv müdaxiləsi bir neçə amillə bağlı idi. Birinci növbədə onlar istəyirdilər ki, Türkiyənin regionda rolunu bu vədigər formada azaltsınlar ki, Rusiyanın bölgədə aktiv rol almasını hansısa formada əngəlləsinlər və ona görə də aktiv olaraq danışıqlar, yəni telefon danışıqları Putinlə aparılmaqdadı. Ancaq mən istəyirəm ki Bu səfərə biz e, hansı kontekstdə e, qiymətləndirməyimizi cəmiyyətlə bölüşək. Birinci növbədə gəlin baxaq. Bu 20 e, iyun qarşısında, e, seçkilər qarşısında bu səfər aktiv şəkildə Erməni xalqının iradəsi yoxdur. Onun taleyi kənarda müəyyənləşir. E, Namizədlər bu və ya digər paytaxtlara ardıcıl səfərlər eləyirlər. Xüsusilə də bu müharibədəki məğlubiyyətdən sonra Hansa paytaxtlardan Ermənistanın siyasi gələcəyini müəyyənləşdirmək tapşırığı, direktivi və yaxud da ki, nə deyirlər, qərarı kimi görünür. Belə olan təqdirdə Fransanın ə, addım atması faktiki olaraq Ermənistan daxili siyasi gərginliyi bir qədər də artırır. Çünki digər namizədlər bunu yaxşı qarşılanmayacaqlar və qarşılanmırlardı. Lakin məsələnin ən önəmli tərəfi Fransa da yaşayan ermənilərin reaksiyalarıdır. Onlar ə, deməli Papazyanın onların diasporaya rəhbərinin diliylə söylənilsə buna kəskin etiraz eləyərkən dedilər ki məğlubiyyət məğlub olan şəxs elə hər yerdə məğlubdur. Yəni o İravanda da elədi, Parisdə də elədi və çox kəskin etirazlarını bildirdilər bunu gəlib səfirliyin yanında ifadə elədilər. Çox kiçik bir qrupla görüş oldu və onlar diasporaya dedi ki bu 350 500 minə qədər indi ə, müxtəlif mənbələrdə məlumatlar fərqlidir. Bu onların iradəsini əks etdirmir. Fransa əslində bununla göstərmək istəyir ki, o yenə də dünya liderlərindən biridir. Fransa prezidenti Qaçarak Avropaya gedən Ermənistanın baş naziri Əvəzi ilə görüşdə Azərbaycan-Ermənistan sərhədində delimütasiya və demarkasiya məsələsindən danışıb. Amma özünə məxsus şəkildə. Makron iddia edib ki, Azərbaycan qoşunları Ermənistan ərazisini tərk etməlidir. Məlumdur ki, Fransa prezidentinin əslində 2-ci Qarabağ müharibəsinin nəticələrindən, Noyabrın 10-ndan sonra baş verənlərdən xəbəri yoxdur. Ondan da xəbəri yoxdur ki, baş verənlər 10 Noyabr bəyanatının icrasıdır. Nə qədər qərib olsa da, Fransa atəti Minsk qrupunun həmsədrl ölkəsidir. İndi Azərbaycan qoşunlarının güya Ermənistan ərazisində olduğunu iddia edən Fransa 30 il ərzində Ermənistan qoşunlarının Azərbaycan ərazisində olduğunu, Azərbaycan ərazilərinin 20%-nin işğal altında qaldığını bir dəfə də bəyan etməyib. Bu yerdə Makronun kimin əmöqlüsü olduğu tam aydın olur. Makronun əsir adlandırıldığı Erməni təxribatçılarının qaytarılması tələbinə gəlincə elə bu gün Bakıda 2 təxribatçının məhkəməsi başlayıb. Məhkəmədə 1-ci Qarabağ müharibəsi dövründə işgəncə görən azərbaycanlılar ifadə verirlər. Onlara işgəncəni kim verib? Təbii ki, Makronun geri qaytarılmasını tələb etdikləri. İndi Fransa və Ermənistan arasında baş verənlər faktiki olaraq sülh prosesinə mane olmaqdadır. Həm ikinci Qarabağ müharibəsində məyusluq yaşayır. Makron həm də Biabrcı kapitulyasiya haqqında imzası olan Paşinyan revanşa cəhd edilirlər. Azərbaycan prezidenti İlham Əliyev isə revanş cəhdlərini gözləyən cavabla bağlı dəfələrlə xəbərdarlıq edib. Bunun məsuliyyətini isə sülh prosesini pozmağa çalışanlar daşıyacaq.